Şeyh canavlarının verdiği məlumata görə artıq bu ilki hazırlıqla əlaqədar bir sıra problemlər ki, keçən il qabağa gəlmişdi, onların aradan qaldırılması üçün müəyyən işlər görülüb və davamı da görülməkdədir. Zəvvarlarımız təyyarələrlə gedəcək və həc mərasiminin bildiyimə görə oktyabrın 1-dən artıq təyyarələrin uçuşu Ciddiyə başlanacaq ki, biz bu ilki həc mərasimində iştirak edəcəyik. İnşallah Allah nəsib etsə, müsəlman qədir bilən Azərbaycan xalqını Məkkədə, Mədinədə, Ərafatda, Minada, Müzdəlifədə təmsil edəcəyik. Buna hazırlıq işləri gedir. Yəqin ki, ikinci qrupla da siyahıya alınma, qeydiyyata alınma tamamlanandan sonra Zəvvarlar qruplara bölünəcək, onlarla həccin əməllərinin təlimləri başlayacaq ki, bir neçə ay məscidlərdə və müqəddəs məkanlarda qrup halında onlara həcc əməlləri praktiki qaydada göstəriləcək və onlara həccin əməllərini yerinə yetirilməsi üçün Qafqaz müsəlmanları da hazırladığı həcc kitabçası təqdim olunacaq və bəzi ləvazimatlar, əşyalar ki, özləri ilə götürmədi, o göstərişdə veriləcək. Mənim bildiyimə görə inşallah bu ayın ortalarından artıq bu təlimlər başlayacaq və cəmatımızı hazırlayacaq. Mən ümidvarım inşallah ki, bəzi kiçik nöqsanlar ki, keçən il qabağa gəlmişdi, daha bu il onlar təkrar olunmaz və cəmatımız da layiqincə həcc mərasimini yerinə yetirib, Allahın vacib əməllərini yerinə yetirərlər inşallah.